Tovuz rayonunda 10 yaşlı Nərmin Quliyevanı qətli etməkdə təqsirləndirilən İlkin Süleymanovun cinayət işi birinci instansiya məhkəməsinə qaytarılıb. Bununla bağlı Gəncə Apellyasiya Məhkəməsi qərar verib. İlkin Süleymanovun qardaşı Adil Süleymanov apeliyə bildirib ki, qərara əsasən İlkin Süleymanovun cinayət işi Gəncə Ağır Cinayət Məhkəməsinə qaytarılıb. Bu zərərçəkən tərəfin Nərminin atası Şərif Quliyevin hökmdən verdiyi apellyasiya şikayəti ilə bağlıdır. Şərif Quliyev İlkin Süleymanova ömürlük cəza verilməsi ilə bağlı apellyasiyaya şikayət üzrə prosessual müddət başa çatdığından şikayət verilməsinin mümkün lü mə살əsəsi birinci istasiya məhkəməsində baxılmalıdır. Yekun qərar elan olunana qədər prosesin təxirə salındığı elan olunub. Xatırladaq ki, İlkin Süleymanov Gəncə Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 18 il müddətində azadlıqdan məhrum edilib. O, barəsində hökmün ləğv edilməsini və bəraət hökmünün verilməsini istəyir. Qeyd edək ki, Tovuz rayonunun Dondarquşçu kənd sakini Nərminquliyeva 2019-cu il noyabrın 21-də itkin düşüb. Onun məhəti 2020-ci il yanvarın 6-sında yandırılmış halda tapılıb. 2020-ci il yanvarın 10-da isə hadisənin törətmətdə şübhəli bilinən Dondarquşçu kənd sak 1973-cü il təvəllüdlü İlkin Seymanov saxlanılaraq istintaqa cəlb edilib. Ona Cinayət Məcəlləsinin 120.2.4, 120.2.9 və başqa maddələrində nəzərdə tutulan ittiham elanı olunub.